Maçdağa Buzovna yolunda mərkəzi yola yaxın məsafədə 2 sot torpaq sahəsində kubcalı 4 otaqlı həyət evi satılır. Sənəd həm evin, həm torpağındır, ipoteka üçün də yararlıdır. Əgər bank pulu ayırıbsa, ipoteka üçün əlaqə saxlaya bilərsiniz. Sol tərəfdən evin arxa hissəsinə, iki tərəfdən də zirzəmi hissəsinə keçid mümkündür. Həyətə də iki maşın rahatlıqla daxil olur. Kommunal və kombi xətləri də çəkilib. Hal-hazırda da evdə tamamlama işləri gedir. Hazır şəkildə təhvil veriləcək. Həyətdə sanitar qovşaqda inşa olunub, ağac və gül əkmək üçün yerdə saxlanılıb. Ətrafı da yaşayışdır. Dəhliz polu laminatdır. Tavan hündürlüyü 3,10-dur. Sol tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Bir otaq, mətbəxdən sonra solda. Dəhlizin sonunda solda ikinci yataq otağı, sağda üçüncü otaq, hamam və sanitar qovşaq ikisi birlikdə və girişdə dəhlizdən sağda isə qonaq otağı. Evin qiyməti 96 min manat, sənədi kubcadır, yerləşmə yeri Maçdağa Buzovna yoludur. Palma marketə də yaxın məsafədədir. Qiymət 96 min manat.